idi söhbətdir. Baxmayaraq ki, hər il danışırıq və heç zamanda bitmir bu söhbət. Ona görə də mən əlbəttə ki, onun detallarına getmək istəmirəm. Nə baş verdi, necə baş verdi? Ümumi şəkildə mən bu barədə artıq fikrimi dəfələrlə bildirmişəm ki, bəli, hesab eləyirəm ki, həmin zaman baş vermiş qiyam, Elçibəy hökumətinə qarşı qiyam, Azərbaycan dövlətçiliyinə qarşı qiyam idi. Azərbaycanı düzgün inkişaf yolundan saptıran bir qiyam idi. Anti-Azərbaycan qüvvələrin, gerçəkdən də anti-Azərbaycan qüvvələrin dəstəklədiyi, planladığı bir qiyam idi. Və qiyamın yatırılmasının bir mənalı tərəfdarı olmuşam. O zaman və indi də hesab edirəm ki, qiyamın qarşısı alına bilər. Bu mənim subyektiv fikrimdir. Mən daha detallı danışmaq istəmirəm. Çünki rəhmətlik Elçibəyin sağlığında bu barədə danışmışıq. Özünün iştirakı ilə müzakirələr aparmışıq. Və yeri gəlmişkən, istəyirəm biləsiniz ki, demək, məhz Əbülfəz Elçibəy ilə apardığımız çox günlük, çox saatlıq müzakirələrdən sonra bəyin öz imzası ilə Müstəqillik ikinci cəhd adlı böyük bir analitik hesabat hazırlanıb. Onun tezisləri mənim tərəfimdən hazırlanıb. Deməli, yazı bütövlükdə hörmətli Cəmil Həsənli tərəfindən qələmə alınıb. O zaman o prezidentin müşaviri idi, mən dövlət katibi idim və orada biz 14 bölümdə o zamanki milli hakimiyyətin səhvlərini də etiraf eləmişik. Yəni mən 4 iyun qiyamı ilə bağlı danışanda heç zaman yalnız qiyamın pisliklərindən danışıb, hökumətin heç bir səhvi olmayıb demirəm. Bəli, bizim səhvlərimiz olub və o səhvlərin ən böyüyü odur ki, qiyamın qarşısını ala bilməmişik. Sonrakı illərin təcrübəsi də göstərdi ki, qiyamın qarşısı alına bilərmiş. Mən o günlərdə də bunun tərəfdarı idim. Amma bu, bilirsiniz, tamamilə fərqli məsələlərdir. Uzun zaman Azərbaycan cəmiyyəti bu qiyamın qarşısının alınabilməməsini az qala qiyamçıların məsuliyyətindən qabağa keçirdi. Bilirsiniz, və bu imkan verməyib ki, qiyamın özünə düzgün qiymət verilsin. Bilirsiniz, bəli, kimi istəyirsə indi də davam eləsin o kampaniyanı ki, deyək, Elçibəy hökuməti xalqdan aldığı mandatı qoruya bilməyib. Səhv olub, zəiflik olub, qətiyyətsizlik olub, olubların hamısı. Amma gəlin, indi də biraz mahiyyəti haqqında düşünəyin, əziz həmvətənlər. Yoxsa birdən bu qiyam olmasaydı ümumiyyətlə, onda necə olardı? Elçibəy hökuməti hansı istiqamətdə gedirdi? Onu niyə biz xatırlamırıq? Elçibəy hökuməti bütün kəmkəsiriylə, o hökumətdə təmsil olunanlara hər cür müxtəlif münasibətlərə rəğmən, Elçibəy hökuməti dövlət səviyyəsində rüşvəti aradan qaldırırdı. Məişətdə əlbəttə ki, hələ qalmışdı. İndi bəlkə o zaman da yol polisi rüşvət alırmış, onu ola bilər. Aşağı səviyyədə, hansısa icra strukturlarında da rüşvət yəqin ki, var idi. Amma nazirlər, icra başçıları pulsuz təyin olunurdu vəzifəyə. Və onların da mütləq əksəriyyəti Elçibəyin yaxın ətrafı rüşvətsiz işləyirdi. Bu, Azərbaycan üçün çox böyük bir şans idi. Bunu ki, hər kəs qəbul edir ki, Elçibəy təmiz adam idi. Heç kimi pul alıb vəzifəyə qoymayıb. Heç bir holding filan yaratmayıb. Övladlarına heç bir milyardlar offshore hesablar qoyub getməyib. Bax, bu şans var idi bu millətin əlində. Demokratiyanın əsasları yaradılırdı. Çox partiyalıq formalaşdırılırdı. Vətəndaş cəmiyyətinin üsulları formalaşdırılırdı. Müstəqil məhkəmələr formalaşdırılırdı. Azad mətbuat formalaşdırılırdı. İnsanlar kütləvi, deməli, aksiyalara alışdırılırdı. Bu proses gedirdi. Biraz da əgər hövsələli olsaydı o zaman insanlarımız, yəqin ki, seçkilər də keçiriləcəkdi. Bəli, mən seçkilərin dərhal keçirilməsindən yana idim. Arxivlərin dərhal açılmasından yana idim. Amma indi söhbət bu deyil. Bizi ümumiyyətlə bu elçiliyə verilmiş 5 illik mandatdan məhrum eləyənlərin məsuliyyəti olmalıdır gündəmdə. Çünki bugünün sabahı da var. Necə yəni ki, xalq özünə prezident seçib, bir il çəkməmiş, oradan bir dəstə adam çıxır, silahlanır, avtomat Kalaşnikovları, tankları, qıratları yönəldir Bakıya və özünə siyasətçi deyən adamlar düşüb ona dəstək verirlər, bulanıq suda balıq tutmaq istəyirlər, dövlət hakimiyyətini zorla ələ keçirdirlər, qiyamla ələ keçirdirlər. Bəli, xalq qoşulmur bu prosesə. Heç yerdə Elçibəy hökumətinə qarşı xalq mitinqləri olmadı. Amma eyni zamanda ciddi şəkildə Elçibəy hökumətinə dəstək də olmadı. Və bu mənada biz hamımız xalq olaraq bu məsuliyyəti daşıyırıq. Əlbəttə ki, ilk növbədə qiyamçılar. Və əgər biz özümüzə sual verəndə ki, o qiyam olmasaydı,
yaxud da o qiyamın qarşısı vaxtında adekvat şəkildə alınmış olsaydı, Azərbaycan harada olacaqdı? Mən sizə əminliklə deyə bilərəm ki, Elçi bəy ömürlük hakimiyyət istəmirdi və bu fikrə düşməyəcəkdi. Seçki saxtakarlığına getməyəcəkdi. Əgər o zaman abonentlər biraz səbir eləsəydilər, 5 ildən sonra seçki keçiriləcəkdi və xalqın daha çox səs verdiyi adamlar gəlib hakimiyyətə seçiləcəkdilər. İndiyə qədər neçə dəfə hökumət dəyişmiş olacaq? Azərbaycanda təqribən indi o Şərqi Avropa ölkələrində, Baltikyanı respublikalarda olan bir vəziyyət olacaqdır. Əgər bu 31 ilin ərzində ölkədə seçki yolu ilə hökumətlər dəyişmiş olsaydı, Elçi bəy hökumətinin əsasını qoyduğu o demokratik təsisatlar işləmiş olsaydı, Azərbaycanın sərvətləri oğurlanıb ofşorlara daşınmamış olsaydı, bu 31 ilin ərzində ölkədə iqtisadi siyasi azadlıqlar olsaydı, İndi ölkəmiz Şərqi Avropa standartında inkişaf eləmiş bir ölkə idi. Biz bunu xatırlamalıyıq, bunun məsuliyyətini hiss eləməliyik ki, o məsuliyyətsiz populist insanlar, onların bir çoxsuna indi artıq Azərbaycan xalqı haqq elədiyi qiymətləri veriblər. Onların bir çoxu bir-biri tərəfindən elə öldürüldülər, başqa cəzalarını aldılar. Onlar artıq Azərbaycan xalqı tərəfindən, hər tərəfdən, hər yerdən siliniblər. Heç mən adlarını da çəkmək istəmirəm. Amma biz ümumi şəkildə xalq olaraq da öz məsuliyyətimizi hiss eləməliyik. Necə oldu ki, bu demək olar ki, heç kimin tanımadığı, heç bir böyük hörmətə, rəğbətə haqq eləməyən insanlar gəlib insanların başını dumanlandırdılar, onların fikirlərini dəyişdilər. Cəmi bir il öncə xalqın seçdiyi Elçi bəyi heç kimin tanımadığı, hansısa bir cinayətkar aləmin adamlarının ayağına verdilər. Necə baş verdi bu? Burada bizim məsuliyyətimiz heç mi yoxdur? Ona görə də mən bu nəticələri çıxarmağın tərəfdarıyam. Bilirsiniz, əziz həmvətənlər, bunu da açıq danışmaq istəyirəm sizinlə. Əlbəttə ki, dünyanın hər yerində demək, insanlar manipulyasiyaya məruz qalır. Onların fikirlərini kütləvi informasiya vasitələri dəyişə bilir, onları aldada bilirlər bir müddətə. Amma bizdə bu çox tez-tez baş verir. Heç bir haqq eləməyən insanlar çıxırlar, populist bəyanatlar verirlər, dildə qəhrəmanlıq edirlər və biz nədənsə gözümüzün qabağında olan, əziyyət çəkin, fədakarlıq eləyən insanları qoyub həmin o populistlərə inanırıq. Bizi aldatmaq istəyənlərin ardınca gedirik. Və bu təkcə 4 iyun qiyamı ilə bağlı deyil. Təkcə Elçi bəy hökumətinə münasibətlə bağlı deyil. Necə ki, məsələn, Elçi bəy kim idi? Dissident idi. Sovet İttifaqının vaxtında belə Azərbaycanlıların milli hüquqları uğrunda danışıb həbsxanalar görmüş adam idi. Olmazın əziyyətini çəkmiş idi. Hər şey bir kənara, təmiz adam idi. Dünya malında, sizin sərvətinizdə gözü olmayan adam idi. İndi təbii ki, heç kim ideal deyil ki, lap tutaq ki, hansısa zəif cəhətləri vardı. Amma bu sizə bəs olmalı idi, bizə bəs olmalı idi bu. Amma görün, biz kimlərin ayağına verdik onu? Biz deyildik mi ölkə dəmir yumruq lazımdır deyən? Yaşı çatanlar xatırlayırlar. Bilirlər ki, həqiqətən də bizim xeylimizi aldada bilmişdilər. Bəli, demokratik yolla Elçi bəy hökuməti devrilməyib, xalqın səs verməsi ilə devrilməyib. Amma xalqın da rəğbəti artıq dəyişmişdi. Biz bunun fərqində idik. Bəli, təəssüf hissi ilə mən bunu etiraf edirəm. Xalqın da rəğbəti dəyişmişdi, ona görə də Elçi bəyin çağırışlarına o kütləvi dəstək olmamışdı. İndi çox geniş yayılıb ki, Elçi bəyin çağırışı olmamışdı. Elçi bəyin çağırışı olmuşdu. Prezident aparatının qarşısında mitinq olmuşdu. O mitinqə 10 min nəfər adam gəlmişdi. Və ondan sonra mən bilirəm ki, Elçi bəy mənən qırılmışdı. Və artıq o gücü hiss eləmirdi özündə. Ona görə də, əziz həmvətənlər, sabaha baxmaq lazımdır. Bəli, nə deməkdir sabaha baxmaq? Əgər ölkəmizdə demokratik bir hakimiyyət görmək istəyiriksə, Azərbaycanda hakimiyyətin bir daha siyasi dələduzların əlində keçməsini istəmiriksə, Azərbaycan xalqının bu manipulyasiyalara məruz qalmağını istəmiriksə, xüsusilə siyasi mövzularda biraz göz açaq olmalıyıq. Təkcə nə deyildiyinə baxmalı deyilik. Onun kim tərəfindən deyildiyinə və hansı məqsədlə deyildiyinə də baxmalıyıq. Bəli, önəmlidir şəxsiyyətlər, xüsusilə keçid dönəmində önəmlidir şəxsiyyətlər. Gözəl danışmağı çoxları danışa bilər. Bu gün də sizi vaxtaşırı çaşdırırlar. Mən özəlliklə bunun üzərində dayanıram. Xüsusilə son illərdə, məsələn 2017-18-ci ildən sonra demək olar ki, hər il
azı bir dəfə Azərbaycan xalqının ictimai fikrini çaşdıranlar olub. Və 6 ay, 1 il hansısa bir külək kimi əsir, populist açıqlamalarla xalqın gözünə girir və sonra da onun saxta olduğu çıxır ortalığa. Yaxşı, niyə görə biz ona 6 ay, 1 il inanırıq və bir müddətdən sonra zaman özü ortaya çıxardır ki, heç də həmin adam bizim ümumxalq rəğbətinə haqq eləməmiş. Biz onsuz da sonda xalqımız müdürüşdür, ədalətlidir. Bir müddətdən sonra hər kəs dişinə vurur və görür ki, yox, bu saxta adammış, bu məni aldadırmış. Amma niyə görə bəs biz tez-tez aldanırıq? Bəlkə ona görə ki, gözümüzün qabağında olan, fədakarlıq eləyən, həbsxanalardan keçən, işgəncələrdən keçən, işsiz qalan, sinəsini sipər eləyib haqqı deyən, Azərbaycanlıların hüquqlarının müdafiəsi üçün heç zaman tərəddüd etməyən insanları gözümüzün qabağında görürük, onlara o boyda inamı göstərmirik. Amma biri aralanıb çıxıb gedir buradan, uzaq və təhlükəsiz bir yerdən, heç bir məsuliyyət hiss eləmədən, özü şəxsən qurban vermədən, həbsxana görmədən, işgəncə görmədən, işsizlik görmədən, məhrumiyyət yaşamadan, şəxsən fədakarlıq etmədən populistcəsinə insanların beynini dumanlandırır, məsuliyyətsiz açıqlamalar verir, səndən ötürü həyatını, sağlamlığını, azadlığını qurban vermiş adamları qaralayır və çaşdırır. Gərək çaşmayaq, əziz həmvətənlər. Bax, bugün bizi necə tez-tez çaşdırırlarsa, buna haqq eləməyən insanlar, əslində sizin rəğbətinizə haqq eləməyən insanlar hər ildə, 6 ayda bir dəfə necə sizi çaşdırırlarsa, 93-cü ildə də iyun qiyamı zamanı xalq çaşdırılmışdı. Sonradan hər kəs özünə gəldi ki, biz kimin sözü ilə kimə qarşı getmişik? Biz kimlərin tankının Bakıya yürüş etməsinə biganə qalmışıq? Biz necə fərqində olmamışıq ki, o tankların tırtıllarının altında bizim azadlığımız idi məhv olan? Biz necə fərqində olmamışıq ki, cinayətkar təfəkkürlü insanlar xalqın seçdiyi və xalqın bir manatına da əyri gözlə baxmayan elçibəyi və onun komandasını devrirlər, qanunsuz yolla devrirlər, silah gücünə devrirlər. Siyasi dələduzlar da bundan istifadə edir, hakimiyyət revanşistləri bundan istifadə edir, xarici qüvvələr bundan istifadə edir. Amma biz bunun hamısına baxmışıq, gözümüzü yummuşuq, biganə qalmışıq və bu faciələri 31 ildir bir yerdə biz yaşayırıq. Bunların bir daha yaşanmaması üçün biz siyasi məsələlərdə çox gözü açıq olmalıyıq. Biz bilməliyik ki, gözəl sözlər danışıb, yaxşı vədlər vermək azdır. İnsanları əməli ilə tanımaq lazımdır. İnsanları imtinası ilə tanımaq lazımdır. Səndən ötürü, bu millətin hüquqlarından ötürü, heç zaman, heç bir sərvətindən, vəzifəsindən imtina eləməmiş, heç bir imtiyazından imtina eləməmiş, heç bir fədakarlıq etməmiş insanların boğazdan yuxarı təbliğatlarına inanmayın. Əgər bu insan dürüstdürsə, sənin üçün qurbanlar verməyə hazır olacaq. Sənin üçün, millət üçün fədakarlıq eləməyə hazır olacaq. İmtinalar eləyəcək, yox deyəcək, riskə gedəcək, özünü mübarizəyə atacaq və o zaman sən biləcəksən ki, bu adamın dedikləri səmimidir. Yox əgər təhlükəsiz bir yerdə bütün həyatı təmin olunub, heç nəyi qurban verməyib, heç nədən imtina eləməyib, ömür boyu bir fədakarlıq eləməyib, ancaq bu milləti bəlağətli sözlərlə hansı istiqamətə yönəldirsə, inanmamışdan qabaq ikinci dəfə də düşünmək lazımdır.